qonaqlarımız, aşağı Qaramanlı kəndinin sakinləri, hörmətli şəhid analarımız, hörmətli qazilərimiz, hamınızı bugünkü Zəfər günümüzə həsr olunmuş Zəfər Parkının açılışında xoş gördük. Zəfər Parkı ilə yanaşı şəhidlərimizin, qazilərimizin gücünü, qüdrətini əbədləşdirmək üçün açılmış Zəfər Bulağı da bununla yanaşı açılmışdır. Bu vətən uğrunda şəhid olmuş şəhidlərimizin xatirəsini yad etmək üçün bir dəqiqəlik onları sükutla yad edək. Allah rəhmət eləsin. Gəlin bu tarixi qələbəni bizə yaşadan Ali Başkomandanımız İlham Əliyevin, müzəffər qəhrəman ordumuzun, qəhrəman şəhidlərimizin qarşısında baş əyək və onları qürurla alqışlayaq. Ermənistanın döyüş aktivliyinin qarşısını almaq üçün Azərbaycan ordusunun komandanlığı da sürətli əks hücuma keçirməsinə qərar verdi. Həmin gündən Azərbaycanda hərbi vəziyyət və komendant saatı elan edildi və nəticədə ölkəmizdə 2-ci Qarabağ müharibəsi başlandı. Ağır, çətin günlər idi, amma igid oğullarımızı heç nə qorxutmurdu. Burada imzalanan müqaviləyə əsasən 1 dekabradək Ermənistanın qüvvələri Azərbaycan ərazisindən tamamilə çıxarıldı. Sənə zəfər yaraşır! Bu gün hisslərim yarışır, sevinclə qəhər qarışır, sən qalibsən Azərbaycan. Eşidin şəhidlər, əziz qazilər, tökülən o qanlar olmadı hədəf. 44 gündə gəldi bu böyük zəfər, Qarabağ bizimdir, hamı biləcək. Azərbaycan, zəfər günün mübarək. Gör sənin sancıldığın neçə kənd var, şəhər var. Zəfər varsa sən varsan, sən varsansa zəfər var. Ürəkdə can da sənsən, Azərbaycan da sənsən. Zəman geniş hey uçduqca uçasan, torpağını ana kimi qucasan. Qələbənlə qaf dağından uçasan, bu zəfərin mübarəkdir ey vətən. Gözün aydın olsun, Azərbaycan. Muğan dağa çaylar bağı qovuşdu. Şuşada, Ağdamda, Dilbər Laçında şəhidlərin ruhu azadlığa qovuşdu. Qarabağ Azərbaycana qovuşdu. Qubadlı, Zəngilan, bürün bayrağa. Cəbrayıl sevinclə baxsın araza. Başlayaraq ən yeni tarix yazmağa. Qarabağ mahalı talan olmuşdu. Şükür Allaha, ruh bədənə qovuşdu. Son qoyuldu elin yurt həsrətinə. Azərbaycan çatdı öz istəyinə. Dünya heyran qaldı el qüdrətinə. Mübariz ordumda polad vuruşdu. Azərbaycan Qarabağa qovuşdu. Qələbə yaşatdı ər oğullarım. Ədalət ayqırdı əsir torpağım. Sərçarda adlanan mər komandanım əmir verdi, dəmir yumruq yovuşdu. Qarabağ Azərbaycana qovuşdu. İndi isə sözü məktəbimizin direktoru Elmira müəlliməyə verirəm. Zəfər bayramı mübarək Azərbaycan. 30 ildir biz bunun həsrətində idik. 30 ildir biz yol gözləyirdik. Qarabağımız Azərbaycana qovuşduğu günü həsrətlə gözləyirdik. Bugün biz çox sevinirik, bugün biz şadıq, bugün biz şəhidlərimizin qanına boyanmış, xəmir kimi yoğrulmuş Qarabağ torpağımızı Azərbaycana qovuşdurduq. Bugünləri biz o ruhların qarşısında baş əyirik,
İgit balalarımızın karşısında baş eğirik. Azerbaycanımızı bütövləşdirən bütün Azerbaycan xalqının karşısında baş eğirik. Bir yumruq kimi birləşib Ali Başkomandanımızın etrafında ona dəstək olub Azərbaycanımızı bütün dünya ölkələri səviyyəsində adını yüksəklərə qaldıran rəşadətli ordumuzun qarşısında baş əyirik. Qəhrəman evlatları ancaq qəhrəman analar yetişdirə bilər. Allah sizlərə səbr versin. Sizin bütün dərdinizə, sərinizə biz Azərbaycan xalqı şərikik. Aslanlı məktəbinin şagirdləri çıxış eləmək istəyir. Şair deyir, gəlin səbr edək. 30 il dözmüşük, 5 ildə dözək. Yenə də düşmənlər ağıllanmasa, ordumuzu İravanda görəcək. Azərbaycan, zəfər günün mübarək. Səmanda quşlar sevinir, günəşin, ayın sevinir, qışında yayın sevinir. Sən qalibsən Azərbaycan. Qarabağ bizim idi, bizim də olmalıydı. Burada xayın düşmənin beli qırılmalıydı. Bizim Türk əslimizi dünya tanımalıydı. İşğaldan azad oldu cənnət məkan yurdumuz. Sağ ol başkomandanız, var ol milli ordumuz. Azadlığa gedən o yol, çığır mənəm, o iz mənəm. Sönməyən o ocaq mənəm, o köz mənəm. Hər qarış qana doymuş bu torpağın fədaisi. Çiçəkləri şəhid qoxan, vətən mənəm. Vətən üçün candan keçən, qandan keçən. Şəhid olub qayasında bitən mənəm. Aslanlı Məktəbinin direktoru Mübariz müəllimi də dinləyək. Mən də eyni zamanda bütün tədbir iştirakçıların hoş gəlmişsiniz deyirəm, salamlayıram. Bu günü bizə yaşadan bizim şəhidlərimizdir. Eyni zamanda qazilərimiz də burada iştirak edir. Allah onlara can sağlığı versin. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Mən şəhid analarının, şəhid ailəsinin arasında baş əyirəm. Qoltu kəndinə, Elvin Dadaşovun anasıya. Mən istəyərdim ki, bizim bu körpə balalarımız böyüyüb, o torpaqlarımızı elə doğursunlar ki, göz bəbəkləri kimi. Çünki bizim balalarımızın, bizim şəhidlərimizin qanları tökülüb o torpağa. Mən Elvinlə fəxr edirəm. Fəxr edirəm ki, o gəlib körpə balasını görüb, hətta yaralı olaraq geri qayıtdı. Anuza atuza. Məktəbi üzə, müəllimləri üzə, vətəni üzə, birinci vətəni üzə layiqli evlad olasınız. Evlad kimi böyüyəsiniz. Sağ olun balalarım. Siz də şehir düzünüzə görə çox sağ olun balalarım. Mən Bankə qəsəbəsindən Zeynalov Məhəmmədin, Azərbaycan ordusunun zabiti leytenant Məhəmmədin anasıyam. 30 ildir düşmən torpağı altında qalan torpaqları bizim bağlarımızı aldı. Bizim bayrağımızı yüksəklərə uzatdı. Həm torpağı aldılar, həm də arzuları oldu ki, bayrağımız həmişə yüksəklikdə, uzalarda ya dalğalansın. Öz canlarını fəda verdilər bu yolda. Qazilərimiz canlarına qıydılar, yaralı oldular. Allah onlara da şəfa versin. Bizim bağlarımızla rəhmət eləsin. Mən də öz qonaqlarını salamlayıram. Mən orucun Yunusun mənəsiyəm. Həmişə o Qarabağı sevirdi. O həmişə elə mənə deyərdi. Mən fevqalada işləyərəm. Mən ancaq bacarlı maşını sürərəm. Arzularına çatmadı. Mən nə eləmək olar? Vatan bizimdir. Vatan bizim anamızdır. Vatan bizim torpağımızdır. Vatan bizim namusumuzdur. Bizim qeyrətimizdir. Biz onu qorumasaq, heç kim onu qoruya bilməz. Mən istəyərəm ki, qaziləri öz balam kimi öpün. Gəlsinlər, onları mən öz balam kimi öpün. Allah həmişə prezidentin üzünü ağ eləsin. Onu bizim ölkəmizin üstündən əskik eləməsin. Həmişə onu bayrağı zirvələrdə yırğalansın. Allah kömək olsun Mehriban xanıma.
Biz de nanayım. O da nanadır. O da bilir ki ne var ne eder. Bala ne eder. Bala. Gün vətən müharibəsində günəşli Azərbaycanın 3000-ə yaxın şəhidi oldu. 45 nəfəri Neftçalar rayonunun payına düşdü. Şəhidlər ölməzdi. Vətən bölünməzdi. Şəhidlər məqamdı. Məqamı uca Allah dərgahıdır. Alim elmi ilə, yazıcı qələmi ilə, şair sözü ilə, amma şəhidin məktəbinə daxil olub şəhidin həyatını öyrənmək istəyən kəs, şəhidin həyatın onu dünyaya gətirən anadan, onu böyüdən atadan, onu yetişdirən məktəbdən, onun yaşadığı eldən, obadan sorur. Canım qazilərim, gözəl ordumun gözəl əskərləri, Allahım sizə həmişə var eləsin. Kəndimizin şəhidlərindən olan İmanov Ramilin qardaşı Rəhəm əlimdə buradadır. Düşmən əskəri qorxub qaçırdı, silahın təhvil verib qaçırdı. Amma bizim əskərlər ölümə, çətin tapşırığa gülə-gülə gedirdilər. Bunun nəticəsidir ki, biz Ali Baş Komandan rəhbərliyi ilə hazırlanmış planla, plan əsasında itkilərimizi minimuma indirməklə böyük bir 44 günlük müharibədə biz zəfər qazandıq. Mən bu tədbiri təşkil edən Gülqədəm xanım, sizə minnətdarlığımı bildirirəm. Bu gözəl zəfər parkının açılışı üçün zəhməti olmuş, bu işi görmüş. Aşağı Qəhrəmanlı Kənd Bələdiyyəsinin sədri Gülqədəm xanıma sözü verirəm. Hər birinizi ürəkdən-ürəkdən salamlayıram. Və ölkəmizin qələbəsini özündə tərənnüm edən Aşağı Qəhrəmanlı kəndinin zəfər meydanında sizi salamlamaq, sizinlə birlikdə olmaq, sizinlə fikirləri bölüşdürmək, ürəyimizi boşaltmaq mənim üçün çox qürurludur. Ölkəmizin hər bir yerində bilirsiniz ki, Zəfər bayramı ilə əlaqədar olaraq silsilə tədbirlər keçirilir. Biz həmin tədbiri, Aşağı Qəhrəmanlı kəndinin əhalisi, həmin tədbiri planlaşdırdıq məhz ölkəmizin, dövlətimizin rəsmi günü 9 noyabr gününə. Çünki buna xüsusi məqsədimiz vardı buna görə. İstəyirdik ki, bizim bayrağımızı, mən deyərdim məğrur, qalib bayrağımızı yüksəkliyə məhz şəhid ailələri qaldırsın. Ona görə də elə mən çıxışımı burada kəsərək, şəhid ailələrini bura dəvət edirəm. Əvvəlcə bayrağımızı yüksəldək. Bayrağı dalğalanırsa, bunun üçün biz şəhidlərimizə borcluyuq. Əgər bugün ayağımızın altında torpaq əsmirsə, bunun üçün biz şəhidlərimizə borcluyuq. Əgər kiminsə qarşısında boynumuz bükülü deyilsə, bunun üçün də biz şəhidlərimizə borcluyuq. Ruhunuz şad olsun. Biz sizi heç vaxt unutmadıq, unutmarıq və unutdurmarıq. Əsnad Abbaslı, Neftçala rayonu Aşağı Qəhrəmanlı kənd ümumi məktəbinin hazırlıq qrup şagirdi. Sübhan Əhmədli, Aşağı Qəhrəmanlı kənd məktəbinin 5-ci sinif şagirdi. Zöhrə Məmmədova, Aşağı Qəhrəmanlı kənd ümumi orta məktəbinin 6-cı sinif şagirdi. Sərfinaz Babayeva, Neftçala rayonu Aşağı Qəhrəmanlı kənd ümumi məktəbinin 7-ci sinif şagirdi. Səma Ağaverdiyeva, Neftçala rayonu Aşağı Qəhrəmanlı kənd ümumi orta məktəbinin 9-cu sinif şagirdi. Və
Pervane qardaşlardır. Neftçala rayonu Arxan Şirin Cəfərov adına Aslanlı kənd tam orta məktəbinin 8-ci sinif şagirdi. Laləzar Tağlı Aslanlı kənd tam orta məktəbinin 2-ci sinif şagirdi. Şəfiqə Ağabirdiyeva Aşağı Qaramalı kənd ümumi orta məktəbinin 7-ci sinif şagirdi. Əli Nağıyev Aslanlı kənd tam orta məktəbinin 7-ci sinif şagirdi. Zəhra Ağabirdiyeva Aşağı Qaramalı kənd ümumi orta məktəbinin 9-ci sinif şagirdi. Yusuf Murad Rəhmətov Aşirin Cəfərov adına Aslanlı kənd tam orta məktəbinin 9-ci sinif şagirdi. Hamımız əskərlərimizə dəstək olmaq üçün gəlin birlikdə əskər salamı verərik. Demək artıq ölmüşsən. Ondan qurtuluş yoxdur. Onlar insan deyillər. Nəsə ölümsüz bir şeydirlər. Vurduqca yıxılır, yenidən ayağa qalxırdılar. Azərbaycanın canlı əfsanələri. Onlar Qarabağı, xüsusilə də Şuşanı işğaldan azad edən döyüşçülərdir. Böyük qürur hissiylə deyə bilərik ki, Füzuli bizimdir. Cəbrayıl bizimdir. Zəngilan bizimdir. Qubadlı bizimdir. Ağdam bizimdir. Kəlbəcər bizimdir. Laçin bizimdir. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Can bayan, can bayan. Ortamımız umudu.
olur. Çünkü Türklerle savaşırsın. Türk'ün yumruğu sert, üreği sert. Vətəninə göz tikənə dərd olar. Başaramayacaqsınız. Milletimizi bölemeyeceksiniz. Bayrağımızı indiremeyeceksiniz. Vatanımızı parçalayamayacaksınız. Devletimizi yıkamayacaksınız. Ezanlarımızı susturamayacaksınız. Bu bayrak öyle bir bayraktır ki içinde vatan var, dökülen kan var, iki dünya var, din var, itikat var. Şanlı galiben çıkmaz ya.